saatın əsas xəbərlərini sizlərə təqdim edirik. Digər xəbərlərimizdən xəbərdar olmaq üçün kanalımıza abunə olub, bildiriş zəngini aktiv etmənizi və videonu bəyənmənizi xahiş edirik. Azərbaycan Qafan-Çakaten yolunda gömrük məntəqəsi açıb. Bu barədə Ermənistan Milli Təhlükəsizlik Xidməti məlumat yayıb. Bildirilib ki, gömrük məntəqəsi 15 noyabrdan fəaliyyətə başlayacaq. Beləliklə, Azərbaycan öz nəzarətində olan Qafan-Çakaten yolunda sərhəd və gömrük nəzarəti tətbiq edəcək, deyə məlumatda bildirilib. Qeyd edilib ki, Ermənistanda paralel olaraq analoji məntəqələr yaradır. Ermənistan Milli Təhlükəsizlik Xidməti alternativ yolun ilin sonuna dək hazır olacağını da bildirib. Xatırladaq ki, Azərbaycan artıq analoji məntəqələri Qoruz-Qafan yolunda qurub və orada 11 noyabrdan fəaliyyət başlayıb. Azərbaycan ordusu erməni hərbçilərinin postunu ələ keçirib və onları ərazidən çıxarıb. Konkret azı istinadən xəbər veririk ki, erməni hərbçilər bizim posta hücum edib və buna qarşı ordumuz adekvat tədbir görüb. Nəticədə ermənilər yerləşdikləri postu tərk etməli olublar. Verilən məlumatda qeyd edilir ki, ermənilər əvvəllər də postumuza hücum cəhdləri ediblər və bunun qarşılığını lazımınca hərbçilərimiz tərəfindən alıblar. Cəld ol, cəld ol! Davay! Azərbaycan 7-8B MT-lərdən istifadə edərək Zəngəzurda daha bir istiqamətə irəliyib. Yeni Sabah azı istinadən xəbər verir ki, bu barədə Ermənistan mediasında məlumat verib ki, ordumuzun yaxşı təlim keçmiş əsgərləri mövqələrdə dayanmış, yaşma hərbiçilərini nəzərdə tutaraq qeyd ediblər ki, düşmən sadəcə üstünlüyü olsa belə onları sıxışdırıb çıxara bilməmişdir. Kiçik insidentlər baş verib. Bundan sonra düşmən ağır zirehli texnikaları köməyə çağırıb. Nəticədə əsgərlərimiz 1-2 kilometr geri çəkilməli olublar, ölən və yaralananlar olmayıb. Əsgərlər yeni mövqələrdə mövqələrini yenidən möhkəmləndirdilər. Düşmən Azərbaycan isə bizim köhnə mövqədədir, deyə erməni mediası iddia edib.